Bu gün dünyaya baxışda prezidentliyə namizədliyi Tromley respublikaçıların milli qrupu ilə yola düşdü. Qisa protokol fon, qəssəhə şerlədilər. Martda insan sədası. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi, Vaşinqton. Prezident Lena Mijadib Metromni Respublikacılarının Milli Qol Təhna İfsahliyədən Floyla Ştatının Tampa şəhərinə gəlir. Romni Vonon xanımən bazar ertəsi New Hampshire ştatında məktəb zalında qurulta çıxışlarını məşq etməklə keçiriblər. Həmin qurultayda Romni rəsmən partiyanın namizədliyini qəbul edəcək. Romni mərkəzin yaxşı getdiyini, oğullarının artıq Tampada olduğunu bildirib. O qurultayə böyük ümidlə vaxtdığını əlavə edib. Grace Respublikachılar partiyası qurultoyun rəsmi nominasiya prosesinə bazar ertəsi başlayıb. Lakin pasidulların böyük hissəsi İsaq tropik tufanının Florida sahillərinə yaxınlaşması üzündən təxirə salınıb. Bəzi respublikaçılar tufanın qurultoyun gedişatını çətinləşdirəcəyindən ehtiyat edirlər. Onlar hesab edirlər ki, tufan dağıntıları yola düşdüyü təqdirdə bayram tədbirlərinin tonunu endirməyə məcbur olacaqlar. Biraş müşahidətləri hidrometeoroloqları bildirirlər ki, New Orleans şəhərinə yaxın məsafədə fırlanan Isaac tropik tufanı qasığaya çevrilmə məsanasındadır. Sabah günəzində tufanın qasığa səviyyəsinə qədər güclənəcəyi gözlənilir. Həmin gün gecə saatlarında sahilə yaxınlaşacaq tufan güclənməkdə davam edəcək. Çərşənbə axşamı səhər saatlarından başlayaraq Louisianadan Floridaya qədər sakinlər körfəzin şimal sahilı boyunca hazırlıq işləri görürlər. Yetdi il öncə Katrina qasırğasının viran qoyduğu Luzyana ştatında prezident Barack Obama-nın sərəncamı ilə fövqəladə vəziyyət elan olunub. Geniş əhatə dairəsi olan və lənc hərəkət edən qasırğanın böyük yağıntıya səbəb olacağı üçün Luzyana qubernatoru Bobby Jindal sakinlərə yüksək risk daşıyan əraziləri tərk etməyə dair xəbərdarlıq verib. Artıq tufan küləyin sürətini saatda 110 kilometrə qaldırıb. Hidrometeoroloqlar bildirirlər ki, sahil boyunca 30 santimetrə qədər yağış yağacaq. Yağışın həcmi təcrid edilmiş ərazilərdə 50 santimetrə çata bilər. Kolumbiya prezidenti deyir ki, o, az qala 50 il davam edən müharibiyə son qoymaq üçün isyançılarla danışıqlara başlayıb. Ciudad <laughs> desarrollado Juan Manuel Santos Kolumbiya İnqilabı Səlahıq Qüvvələri ilə fərqlə sülh danışıqları haqqında millətə müraciətində açıqlama verib. Santosun etdiyi yerli media orqanlarının tərəflərin oktyabr ayında Norveçin Oslo şəhərində sülh danışıqlarına razı olmalarını xəbər verdikdən sonra yayımlanıb. Prezident həmçinin qeyd edib ki, Kolumbiyanın ikinci ən iri qamçı qüvvəsi olan Milli Azadlıq ordusu da danışıqlarda iştirak etmək arzusunu dilə gətirib. 1964-cü ildə fəaliyyətə başladığından bəri fərq təhlükəsizlik qüvvələrinə qarşı silsilə hücumlarla həyata keçirib. Abaż kosmos agentliyi NASA Marsda olan Curiosity rover ilə tarixə yeni imza atıb. İlk dəfə olaraq insan səsi Yer kürəsindən yad planetə gəlib və geri qayıdıb. NASA idarəçisi Charlie Bolden-in audio yazılmış səsi Curiosity heyətini salamlayıb. This is Charlie Bolden, NASA administrator speaking. Bu Charlie Boldendir. NASA idarəçisi sizinlə indi Mars səthində olan Curiosity-nin yayınlama avadanlıqları vasitəsilə danışır. Bolden Probon Marsa göndərilməsinin çətinliklərindən danışmış və NASA əməkdaşlarını bu ayın əvvəlində həyata keçirilmiş oğlu ilə eliş münasibəti ilə təbrik etmişdir. O deyib ki, roverin adına uyğun olaraq maraq insanların kainatı fəth etmək məqsədinin öz əyində dayanıb. Səs yazısı ilə bərabər Mars səthindən yeni şəkillər aşkarlanıb. Günün mühüm xəbər və ipuçlarını Haber bloglarımızı Amerikanın səsinin veb saytında izləməyi unutmayın. Ünvanımız 3w.amerikaninsesi.orgdur. Vaşinqtondan Amerikanın Səsinin televiziyə studiyasından mən Əskər Məhsümoğlu sizinlə xudafə şəkirəm. Sağ olun.